Şamaxıda məktəblilərin düşdüyü yol qəzası ilə bağlı araşdırmalara başlanılıb. Baş Dövlət Yol Polis İdarəsindən bildirilib ki, hadisə iyunun 12-sində gecə saat 22:50 radələrində Bakı-Şamaxı yolunun 108-ci kilometrliyində baş verib. Belə ki, Pərviz Quliyevin idarə etdiyi 99NL949 dövlət qeydiyyat nişanlı Mercedes markalı avtobus idarə etməni itirərək yol qəzası törədib. Hadisə yerinə dərhal polis əməkdaşları cəlb olunub. Qəzada xəsarət alan şəxslərə ilkin tibbi yardım göstərilib. Daha sonra hadisə yerinə təcili tibbi yardım maşınları çağrılıb və yaralılar dərhal xəstəxanaya aparılıb. Qəza nəticəsində ölən yoxdur. Qeyd edək ki, hazırda faktla bağlı araşdırma aparılır.